Hər bir valideyn üçün həyatda ən gözəl xoşbəxtlik övladını boya başa çatdırmaq, onun xoş gününü görməkdir. Ancaq 19 yaşlı gəncin ailəsi bu xoşbəxtliyi görə bilməyəcəyindən qorxur. Çünki 7 ildir ayaqları iflic olan Anar yeriyə bilmir. O, müalicə olunmazsa, ömrünün sonuna qədər yatağda qala bilər. 1999-cu ildə Qax rayonunun Qaşqaçay kəndində doğulan Anar Məmmədov 7 il öncə ağır xəstəliyə tutulub. O, 4-cü sinifə qədər həm yaşıdları kimi məktəbə gedib, sağlam həyat tərzi sürüb. Ancaq Məmmədovlar ailəsinin üzərində olan qara buludlar anidən onların həyatını dəyişib. Anarın böyük qardaşı 9 yaşı olarkən, boynunda yaranan şiş nəticəsində dünyasını dəyişib. Övladının ikisinə dözə bilməyən ata isə intihar edib. Atasının intihar etməsini görən balaca Anarın səhhəti anidən ağırlaşıb və ayaqları tutulub. Ailə başçısını itirən və yatağa məhkum olmuş övlad dərdi ailənin yükünü üzərinə götürmüş Tərəni xanımın çiyinlərinə düşüb. İndi o, övladının sağalaraq ayağa qalxması üçün hər kəsdən yardım gözləyir. Xəstəliyə 7 ildir bu vəziyyətdədir. İmkanımız yoxdur, imkanlı şəxslərdən xahiş eləyəm, kömək istəyəm uşağıma, yardım istəyəm evladıma, mənə də uşağım dursun, evladım gəlsin. Onu da apara bilməyəm, imkanım yoxdur, oya bilməyəm, götürə bilməyəm, yəni bu uşağım var, yəni budur kömək eləyəm, yoxsa başqa heç kəsəmiz yoxdur da köməkdir eləyəm. Müayinələr zamanı həkimlər Anara serebral iflic diaqnozu qoyublar. Bir neçə dəfə Bakıda fizioterapiyalardan keçən Anarın ayaqları az bir müddətə düzəlib. Ancaq maddi imkanın olmaması ucubatından müalicə yarımçı qalıb. Evin son beşi olan Gülcəhan qardaşının tezliklə sağalmasını və ona dayaq arxa durmasını istəyir. Mən də istəyirəm, qardaşım öz yaşıdlar kimi yerisin. Mənim də qardaşlarım yola onun tay tüşlərini görəndə elə pis oluram ki, hamının qardaşı gəzir. Mən də istəyirəm ki, bir bacı kimi o mənə arxa dursun, qardaşım. Yəni Allah biz də imkanlı şəxslərdən köməklik istəyirik ki, qardaşım ayağa durub yerisin. Biz də o gün, mənim anam və mən də fəxr edim ki, biz də o günü görə, yəni qardaşım ayağa durub gəlsin. Xahiş edirəm imkanlı bacı qardaşlardan, dayı, əmi, bütün kimlə, hamına xahiş edirəm ki, mən qardaşıma yardım, köməklik eləsinlər. Sadəcə 4 il təhsil ala bilən Anar, həm yaşıdları kimi hərbi xidmətə də yollana bilməyib. İndi onun arzusu öz ayaqları üzərində dura bilmək və vətənə olan borcunu yerinə yetirməkdir. İmkanı şəxslərdən yardım istəyən. Mən də durub gəzmək istəyən. Əsgər etmək istəyən. Cəbrə Məmmədov, İlkin Akifoğlu, Səs TV, Qax.